Bizim için önemli olan bugün abituriyentlerin hakkında danışmak ve bu hakta danışarken de bu meselelere dokunmak çok vacibdir. Çünkü bunları bilmeden de biraz daha farklı mevzulara dokunmak olmur. Aile içinde mesela her tür prosesler olabilir. Ailede mesela yanaşmalar var. Tutalım ki abituriyentdir mesela hazırlaşır, okuyur, valinin her sefer görürsen bu uşağı der ki, mən sənin için bu kadar pul koyuram, bayidan kredit götürmüşəm, ne bileyim maşını satmışam, həyatı satmışam, bağı satmışam, mən səni oxutmaq üçün bu kadar əziyyət çəkirəm, səni oxuyan görmürəm, nəm sən belə edirsən, elə edirsən, bunu deyəndə uşaq məsələn görürsən ki, içində qəribə bir həyəcanı yaşayır. Uşağa, bəzən uşaq deyir ki, bu mənə niyədir valideynim, bu sözleri mənə niyə aid edir? Məsələn, biz çox uşaqlarla çox görüşürük də, uşaq görürsən də Gülsəyim müəllim, mən oxuyuram, ağlayır məsələn, göz yaş döyür ki, oxuyuram, çalışıram, valideynim bunu görmür, amma hər səbər işdən gələndə xoş söz demək əvəzinə elədiyi yaşlıları mənə məsələn belə üzümə çırpır və bu da mənə ağır təsir eləyir. Bu tip hallar əlbət ki, uşağı oxumaqdan soyulur. Və yaxud da ki, əksinə tam demək ki, belə ki, mənim balam oxuyacaq, mənim balam inşallah instituta girəcək, mənim balam ağıllıdır, bizim heç bir çətinliyimiz yoxdur, hər şey yaxşıdır. Amma o çətinlər olsa da belə onu uşaqdan gizlətmək lazımdır ki, uşaq onu bu şəkildə görəndə ondan sıxılacaq, ondan həyəcanlanacaq. Elə uşaqlar da var ki, məsələn, görürsən, o çətinliyi görüb, o ailənin o maddi durumunu, sıxıntısını görüb, görürsən, oxumaqdan qaçır, oxumaq istəmirdir, gedib işləyəcəm. Və yaxud da tam əksinə, elə valideyn də var ki, qız uşaqlarına məsələn belə münasibət bəsləyir. Bəzən bəzi ailələrdə təbii ki, məsələn uşaqdır, ata qızına deyir ki, bala bax ha, girdin üstə girdin, girmədən ərə verəcəm, çıxıb gedəcəksən. Çalış üstə girginə. Və bunu da uşaqlar məsələn bu şəkildə söyləyirlər. Yəni bu əlbəttə ki, bir qrup ailələrdə, bir qrup insanlarda belə şeylər baş verəndə uşaq da artıq belə deyək də əli qolu soyuyur, əli qolu bu işdən soyumağa başlayır. Bizim üçün tövsiyələrimiz məsələn burada nədən ibarətdir? Tövsiyələr çoxdur. Yəni tövsiyələr buradadır ki, davamlı şəkildə biz valideynlərimizi bu abituriyentin inkişafında, onun oxumasında, çalışmasında hansı məqamlara toxunmalıdır, o haqda indi birazdan söhbət eləyəcəyik. Və bunlar ümumi gördüyünüz görünüşdür ki, uşaqlardakı o bəzən də görürsən valideyn deyir ki, mənim uşağım məsələn Hüseyn müəllim bax elə apatik şəkildədir, belə belə bədbindir, belə ruh elə bir ki, ruh düşür, elə bir dünyanın dərdini bu uşaq daşıyır. Bir uşaqda bir belə coşqunluq yox, dinamizm yox, belə zəif, bu qədər dünyanı yedirirəm, bu qədər geydirirəm, bu qədər hər şey eləyirəm, hər şey qabağında uşaqda bir şey yox. Yoxdur, bir cəsarət yoxdur, bir şövq yoxdur, bir həvəs yoxdur. Nədən bu yaranır? Bunun da təbii ki, dəyərli valideynlərimiz səbəbləri çoxdur. Birinci fizioloji səbəblərdir ki, uşaqda ola bilir ki, məsələn, deyək ki, maddələrin mübadiləsi zəifləyib, immun sistemi zəifləyib, ola bilir uşaqda hansısa bir, deyək ki, beyin daxili təzyiqi var, ola bilir uşaqda hansı bir orqanizmasında hansı bir problemlər meydana gəlib. Bunu əvvəlcə valideyn müəyyən eləməlidir. Bunu həkimlə məsləhətli şəkildə müayinədən keçdikdən sonra artıq fikirləşməlidir. Amma uşağa deyəndə ki, elə ölü kimisən, elə bir hərəkətdə ol, bu nədir, elə bir keysən, elə bir sən gedib ki, bunu belə bu şəkildə, bu tərzdə ağır deyəndə uşağa ağır təsir eləyir. Bizim üçün ən önəmli faktor ailə daxilində uşağa, məsələn, psixoloji təzyiq göstərməmək. Psixoloji təzyiq göstərməmək necə? Məsələn, valideyn var, deyə bilər ki, ay Hüseyin müəllim, deyirsən psixoloji təzyiq göstərməmək. Uşaq da ki, istədiyi şəkildə oxuyur, bu qədər əziyyət çəkir, öz də əziyyət çəkir, amma oxumanın arası yoxdur. Gəlir, məsələn, müəllim yana gedir, gəlir və yaxud da araz kursundan gedir, gəlir, yalla, atdı dəftərcə, çıxdı bayra. Və yaxud da indi oğlan uşaqları fərqlidir, üzr istəyirəm, qız uşaqları fərqli. Məsələn, oğlan uşaqlarına mən birazca toxunaq. Məsələn, oğlan uşaqları belədir ki, valideynlər bəzən deyir ki, Hüseyin müəllim, bu uşağı döyməyim mən neyniyim, bu uşağı aclamayım neyniyim, bu uşağı evdə saxlamayım neyniyim, bu uşaq üçün bu qədər əziyyət çəkirik, bu qədər zəhmət çəkirik, bu uşaq məsuliyyətsiz, işə barmaq arası baxan, uşağa bir, işə bir yanə yanaşan, amma beyni var, kapasitəsi var, istəsə oxuyar, istəsə yaxşı bal toplayar. Bu uşaq niyə bu şəkildə özünü göstərir, biz də əsəbləşdirir, özünü də bax belə didərgin salır. Bunun səbəbləri nədəndir? Uşaqdakı ola bilir təbii yenə də bu uşağın bax belə xoşa gəlməz davranışları, bu davranış pozuntuları nədən yaranır? O düşdüyü mühitdə ola bilsin ki, onun ətrafında olan uşaqlar ki var, onlarla bərabər hazırlaşır, gedir, gəlir qrupda və yaxud nə bilim həyətdəki uşaqlar. Ola bilsin ki, onlardan götürür. Məsələn bu yaxınlarda olmuşdu bizdə bir görüş. Məsələn ailə gözəl bir ailə, məsələn intizam bir ailə, qəşəng bir ailə. Hə, uşaq məsələn tamamilə bu ailəyə elə bil ki, zidd olan hərəkətlər eləyir.
Valideyn Hüseyin neden olabilir? Araştırdık. Ha, bunun oturduğu durduğu uşaqlar məsələn deyək ki, zərərli vərdişlərlə məşğul olurlar, deyək ki, alışqandılar. Məsələn, nə bilim, həyatdakı deyək ki, o insta girməyən, insta kəsilən uşaqlar olub 1 il 2 il sonra nə bilim əsgər gedib gəliblər. Onlara qoşulur. Və bu tip şeylər bu uşağı elə bil ki, yayındırmağa başlayır, həvəsdən salmağa başlayır. 2-3 nəfər də deyəndə ki, əşi biz oxuduq, boş şeylərdir, nə qədər toplayarsan və s. də bu kimi belə bayağı və yaxud da bəsit belə fikirlər söyləyəndə o mühit elə bil ki, 1 2 3 4 dəfədən sonra onun şuurun altında o sözləri saxlayır. Bu da evə gəlir, başlayır onlar kimi davranışlarını göstərməyə. Və bu oğlan uşaqlarında məsələn bax bəzilərində təbii ki, bəzilərində bax işə məsuliyyətsiz, ciddi yanaşmamaq. Bəzilərində isə dəyərli valideynlərimiz bir faktor da var. Məsələn bu dəqiqə deyə bilərsiniz ki, Hüseyn müəllim, bu uşaq oturur masanın arxasında 15 yarım saat, 1 saatdan sonra durdu ayağa. Bizə maraqlı gəlir ki, bu niyə axıra qədər oxumadı, niyə axıra qədər çalışmadı, nə oldu buna, durdu, getdi. Bu, ümumiyyətlə, uşaq dərs oxuyarkən mümkündürsə, əgər bu məsələyə toxunaq biz sizinlə indi, dərs oxuyarkən o otağında, məsələn, birinci növbədə telefondur, televizordur, magnetofondur, bu tip şeylər, mani olan şeyləri, məsələn, götürəsiz. Və bunu uşağa başa salasın. Bunu belə veralomla eləməyi, ver bunu bizə, eləmə, bir də bunu burada görməyim, yox. Sadəcə telefonu götürüb qoymaq kənar otağa və onu ona vərdiş etdirmək ki, mənim balam, telefon yanında olanda sən məşğul ola bilməyəcəksən, diqqətli, mesaj gələcək, həmən açıb baxacaqsan kim göndərdi mesajı. Onu başqa bir otağa qoymaq, bu bir. Ondan sonra televizor varsa onu götürüb başqa bir otağa qoymaq. O qapını məsələn belə deyək də, dağa başı açıb bağlamamaq, örtməmək, daha tez-tez məsələn narahat eləməmək. Bu məqamlardan biridir yəni bu uşaq üçün. Ondan sonra yemək vaxtı da əgər yemək yiyəcəksə bu uşağın zamanıdırsa, bunu məsələn belə deyək də, məqamına görə, yəni ailənin qurallarına görə uşaq uyuması lazım. Vaxtı yemək vaxtıdırsa gəlib oxumalı, yeməlidir. Bunu bu şəkildə ki, gəl dur, təzələn, yəni xörəyin soyur, gəl dur, eşitmirsən sən orada. Bu şəkildə eləməmək, bunu bir yolunu tapmaq. Və xüsusilə bizim burada tövsiyə etdiyimiz şey olur ki, onun otağında qıcıqlandırıcı şeylər olmasın, diqqəti cəlb edən artıq şeylər olmasın. Hətta elə öz iş otağımıza, məsələn, işlədiyimiz otağa diqqət eləsək, məsələn, işlədiyimiz bir otaqda əgər bir kənar bir rəng, kənar bir şey bizdə qıcıq yaradırsa, o bizim işimizin fəaliyyətini zəiflədəcək də. İstərsəmiz biz o artıq şeyləri götürürük. Ev otağında da, iş otağında da eləncəyəndə uşaq əgər çalışırsa, masasının üstündə artıq şeylər olmasın. Yəni otaq məsələn bir də otağın rənginin də çox böyük rolu var, bilirsiniz ki, pərdənin rolu çox böyükdür. Əgər otağın rəngi kariçin bir rəng isə uşaqda ikrah yaradacaq. Ağır kariçin rənglər məsələn xromatik rəngdir. Uşağı məsələn yuxuya vardıracaq. Tün yaşıldırsa uşağı yatızdıracaq. Yəni açıq mavi olsa, açıq salat rənglər olursa uşağa işlək rəng gətirəcək, uşağa işləməyə həvəs gətirəcək. İndi mən demirəm evin bütün o şeyini dəyişəsiz, yox. Yəni bu tövsiyə edirəm ki, bunlar yaxşıdır. Məsələn pərdə məsələn ağır rənglərdən olmasın. Ağır rəngdə ki, tünd belə tam tünd qırmızı, tam tünd məsələn yaşıl və ya da kariçli bu rəng qəhvəyi rənglər biraz bilirsiniz də məsələn bütün o stalovalarda, kantinlərdə, ondan sonra restoranlarda masaların üstünü kariçli verirlər ki, cəmaat yesin, dursun, çox oturmasın. Bu rəngin ətrafı odur ki, insanda o şeyi saxlamır özündə, həmən adamı qaldırır. Bu fizioloji bir təsiri var. İndi bunun da uşaqda da oturduğu otaq, çalışdığı yer, rəng, yəni xüsusilə istərdim ki, işlək ortamda olsun, çalışma ortamında olsun. Bu belə. Və dəyərli valideynlərimiz uşağın məsələn çalışdığı zaman əlbət ki, narahat eləməmək. Zaten siz narahat eləmirsiniz, əksinə siz ona görə narahat olursunuz. Amma uşağın məsələn bayaq dedim ki, 1 saat oturdu, saat yarım oturdu, hövsələsizliyi, bu məsələyə gəlin qısaca toxunaq. Bu hövsələsizlik, səbirsizlik uşaqda hardan yarandı? Ola bilsin ki, psixoloji yorğunluq yaranıb. Perotamlenin bizləri. Ola bilsin uşaqda psixoloji yorğunluq yaranıb. Ola bilsin uşağın deyən ki, orqanizmada narahat edən şey var. Elə uşaqlar var ki, məsəl üçün, indi mən desən, deyəcəksin ki, ay Hüseyin, mənim bu boyda uşaqda qurd hardan? Ola bilir, parazitlər var bağırsağında, onu narahat edir. Əgər parazitlər varsa bağırsaqda, o istər-istəməz siz ona nəzarət eləməlisiniz. Uşaq necə yatır, dişlərin qızıdırmı, ağzı sulanırmı, iştahsız olurmu, ürəyi bulanırmı, baş gecələməsi olurmu? Bu, bəzən valideynlərə deyəndə, Hüseyin, mənim bu boyda uşağın qurdu hardan olur? Amma biz onu yönləndirəndə həkimə analiz verəndə gəlir ki, Hüseyin müəllim askaridi var imiş. Yəni bunlar var, yəni bu təbii bir şeydir də. Sözüm ondadır ki, uşağı narahat edən şeylərlə siz maraqlanın. Amma uşağın üstünə belə tələblə getməyin. Bəzən də valideynlər bəzi şeyləri məsələn qarışdırırlar. Məsələn nəyi? Xüsusilə uşağa əmr formasında deyirlər. Əmr formasında bu yaşda uşaqla davranmaq olmaz. Əgər əmr eləsən ona ki, get bunu belə elə, bunu belə eləməlisən, bu şəkildə qaş-qabaq yığılırsa, belə bir üç bucaq yaranırsa, o uşaq
Əmr formasında qəbul eləmək istəməyəcək. Xüsusilə baxın, uşaqlar biz bilirik ki, müəyyən tiplərə bölünürlər. Bunun məsələn introverti var, bunun ekstravert tip uşaqları var. Introvert uşaq zəif sinir tipinə malik olan bir uşaq, qapalı bir uşağa məsələn əmr forması deyəndə o həyəcanlanacaq və o gərgin bir vəziyyət keçir. Bədəndə görə relaksasiya azalacaq. O artıq o valideyn ona hər səfər əmrlə dediyi sözü artıq həmişə psixoloji bir kompleksə saxlayacaq. İndi atam gələcək mənə belə deyəcək və ya anam gələcək belə qışqıracaq. O bu şəkildə ekstravert bir aktiv bir uşağa əmr formasını verəsən o bunu bir dəfə eləyəcək, ikinci dəfə eləməyəcək, xoşuna gəlməyəcək ki, mənim şəxsiyyətimi valideynim əzir. O bu şəkildədir. Ona görə bunlar əmr formasında yox, bunu belə məsləhətli şahla vəzir obrazını oynayan bir adam kimi. Yəni məsləhətli şəkildə eləsəz daha yaxşı olar ki, mən balam, bilirəm yoruldun, gəl biraz dincəl, gəl bərabər bir şeyə baxaq. Bir də qayıtmaq istəyən bir məsələyə ki, indiki uşaqlarda bilirsiniz ki, bəzilərində zaman qıtlığı var, zaman qıtlığı. Aman getmirəm. Məsələn, valideyn bir də görsən ki, mən balam, gəl çıxaq biraz dolaşaq havada. Ya gedək əminin ad günündə, əminin yubileydi. Uşaq ağlayır getmək istəmirəm. Nə üçün vaxtım azdır deyir. Vaxtım azdır. Əlbət ki, həqiqətən də vaxtları azdır. Məsələn, bu yaxınlarda bir uşaqla görüşürəm. Deyirəm, neçə saat çalışırsan? Deyir, ümumi vur tam oyanmayan deyir, mənim 3 saat. Belə maraqlı gəldi. Mən 3 saat ərzində sən nə qədər çalışırsan, nə qədər oxuyursan, deyir, nə qədər bacaram. Amma bir başqasından soruşuram, yanında da elə uşaq. Deyirəm, sən nə qədər çalışırsan? Deyir, mənim 10 saat, 12 saat. O belə baxır ona bilirsin ki, dəli deyir, bu qədər oxuyar. Deyirəm, o qədər oxuyur, hələ o deyir ki, zamanım azdır. Deyir, mənim zamanım çoxdur, mən istədiyim şəkildə oxuyuram. Bu, nəyə görə belədir bu uşaq? Məsələn, bu A bəndinə malik olan uşaq deyir ki, mənim üçün problemi yoxdur. O elə öyrəşdi. Məsələn, genetik olaraq bizim uşaqlarımızda belə bir şey var. Elə uşaq var ki, onun deməli, o təfəkkür imkanları genişdir, hafizə imkanları genişdir. İdrak prosesi, məsələn, müvazinətlidir. Qəşəng yaddaşında saxlaya bilir. Uşaqlıqdan onda elə bir dəfə oxumaq onun yadında qalıb, bir dəfə dinləmək müəllimin yadında qalır. Sonra bu zaman-zaman zəifləməyə başlayır. Nəyə görə zəifləyir? Bunun zəiflədən amili hansıdır? Streslər, gərginliklər, ondan sonra orqanizm inkişaf elədikcə müəyyən maddələr maddəsi azalır. Ondan sonra bu kimi sinir krizinə düşür. Və bunlar istərsəniz hafizəyə müəyyən bir təsirini göstərir, az mənada da olsa. Və bu uşaq da buna arxayınlaşır ki, gedəcəm, oxuyacağam. Amma birdən-birə ağır imtahanlar, sınaq imtahanda düşəndə ağır suallar, o zaman uşaq artıq düşür ki, mən doğrudan da vaxtını gərək oxuyaydım, başlayır bəhanələr eləməyə. Bu zaman qıtlığını uşaqlarda necə artıra bilərik? Planlı şəkildə çalışmaq vasitəsilə. Bunlar bunu planlı eləsin. Bir qrup uşaqlar var ki, səhərlər məsələn oxumaq tövsiyə olunur. Bir qrup uşaqlar da var ki, məsələn, ola bilər ki, səhərlər oxuya bilmir, onda buna vərdiş olmayıb. Ola bilsin ki, günün ikinci yarısı axşama kimi oxumaq. İndi biz bunun üstündə duracağıq. Uşaqların xüsusilə hər səfər dediyim kimi empati yanaşmaq, özünüzü də onun yerinə qoymaq. Məsələn, bir an başa düşmək. Məsələn, bəzən görürsən ki, valideyn belə deyək də bəzi bir qrup ailələrdə məsələn var ki, uşağı heç də şey eləmir. Məsələn, belə deyək də uşaq seçim qarşısında olanda uşaq məsələn deyir ki, mən ikinci qrupu istəyirəm. Məsələn, tutur valideyn kimi deyir ki, mən ikinci qrupu seçmək istəyirəm. Valideyn deyir ki, ikinci qrup lazımdır. Ver birinci qrupa, orada riyaziyyat yaxşıdır, verərsən az balla keçərsən. Amma bu uşaq birinci qrupluq deyil. Bu deyir mən kimya zəifdir. Fizikam zəifdir. Mən inanmıram toplayarsan, oturub oxuyarsan. Bu şəkildə deyəndə o ikinci qrupa özünü hazırlayıb, ikinci qrupa görə özünü düşünüb və fikirləşib ki, burada mənim deyək ki, coğrafiyam yaxşıdır, tarixim yaxşıdır, nə bilim və s. Amma məsələn, birinci qrupa valideyn onu yönləndirəndə uşaq şərtlənir, özünü şərtləndirir və oxumaq artıq istəmir. Və gələndə son nəticədə aşağı bal toplayır, ya keçir, ya da keçə bilmir. Ha, bu bir. İkinci, bir də var valideyn görürsən, deyir ki, hə, birinci qrupa verir uşaq, tam ürəklə, həvəslə, qəşən, şövqlə ki, mən deyək ki, texniki sahələ üzrə oxuyacam. Valideynlər deyir ki, yox, sən elə fizika, kimya yaxşıdır, ver tibbə. Hə, ver tibbə, həkim ol, nədir, hər şey yaxşı, axalat əlində, qəşən girəcəksən, bu deyək, pul oradan. Uşaq buna dördüncü qrup seçimi ən ağır seçimdir, açıq deyim. Əslində həll edici bir prosesdir, amma dördüncü qrup çox çətindir. Nəyə görə? İndi burada şükür Allah, ziyalı, savadlı valideynlərimiz də eləşiblər. Dördüncü qrupun çətinliyi nədən yaranır? Dördüncü qrupda iki çətinlik var. Birinci çətinlik odur ki, uşaq beynində şuurun altından fikirləşir ki, mən 500-dən yuxarı toplamalıyam ki, mən keçim. Və yaxud da 600 bala yaxın toplamalıyam ki, mən o nisbi balı toplayım. Məsələn, birinci qrupda isə bu yoxdur. Dördüncü qrupda birinci buna görə uşaq hər zaman fikirləşir və o yöndə başlayır can atmağa ki, deyək ki,
dördüncü qrupun müəyyən yerində yer ala bilim. Bu uşağı davamlı qorxudur.